Ukrayna prezidenti Volodimir Zelenski Bakhmut istiqamətində hücum əməliyyatları aparan Ukrayna hərbiçilərinin düş priqadalarına baş çəkib. O, Ukrayna silahlı qüvvələrinin quru qoşunlarının komandanı, Khartitsya qoşunlarının operativ strateji qrupunun komandiri Aleksandr Sirski ilə görüşüb. Prezident həmçinin tabor komandirləri ilə bölmələrin problem və ehtiyaclarını, xüsusilə də artilleriya mermiləri, ön xətt hava hücumundan müdafiə sistemləri, raketlər, təxliyə maşınları və digər texnikalarla təminatını ətraflı müzakirə edib.